العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Kardeşler, Allah Azze ve Celle bütün insanların hamısını bir kadından bir kişiden yarattı. Bir kadından bir de bir kişiden. Bu onu gösterir ki Adem aleyhisselamla bəşərin anası olan Havvadan başqa gələn bütün insanlar valideynlər tərəfindən dünyaya gəlmişdir. Yəni, burada olan hər kəsin dünyaya gəlmək səbəbi onun valideynləridir. Onun anasıdır, onun atasıdır. Və bu insanlar bizlərin dünyaya gəlmək səbəbimizdir, vəsiləmizdir. Sadəcə valideyn övlada yemək verib, içmək verib, sadəcə paltarını alıb bununla kifayətlənmir. Valideyn həmçinin övladının dərdini çəkir, övladının gələcəyini fikirləşir, övladı üçün plan tökür. Övladının sevinməsi valideyni sevindirir, övladın xəstələnməsi, qəmlənməsi həmçinin valideyni də kədərləndirir, qəmləndirir. Ona görə valideynin, ananın, atanın, övladın üzərində böyük haqqı var. Kimsə ömrü boyu dünyaya gəldikdən sonra valideynlərinə xidmət eləməklə düşünsə ki, valideynlərin haqqını verə bilir, o insan yanılır. Xidmətlə, hörmətlə, pulla, parayla valideynin hörmətlərini, qardaşlar, yerinə yetməmiz mümkün deyil. Ona görə şəriətdə gəlib ki, valideynə hörmət eləmək Allahın haqqından sonra ən böyük haqqlardandır. Allah Azze ve Celle Qur'an-ı Kerimdə buyurur: وَعْبُدُ اللّٰهَ وَلَا تُشْرِكُوا بِهِ شَيْئًا وَبِالْوَالِدَيْنِ اِحْسَانًا. Allah Azze ve Celle'yə ibadət et və ona heç bir şey şərik qoşma və valideynlərinə gözəl davran. Bəzən olur qardaşlar, valideyn övladı pis şeyə yönəldə bilər. Deyə bilər ki, getmə araq al gətir, getmə çaxır al gətir, nə bilim, get siqaret al gətir, get onu al gətir. Günah olan bir şeyə səni valideyn yönəldə bilər. Və yaxud da valideyn ola bilsin sənə deyə namaz qılma, oruç tutma. Nə bilim, valideyn sənə hətta deyə bilər ki, məsələ, Allaha inanma və s. kimi. Baxın, hətta belə valideynlərə qarşı şəriətdə pis davranmağa icazə verilmir. Loğman surəsində Allah Azza ve Celle buyurur: وَاِنْ جَاهَدَاكَ عَلَى أَنْ تُشْرِكَ بِي مَا لَيْسَ لَكَ بِهِ عِلْمٌ فَلَا تُطِعْهُمَا وَصَاحِبْهُمَا فِي الدُّنْيَا مَعْرُوفًا. Eğer valideynlerin, anan ve atan, Allah deyir, eğer valideynlerin, anan ve atan seni vadar etseler ki mənə şərik qoş, yani Allah'a şərik qoş, onlara bu şeydə itaat eləmə və onlarla gözəl davran. Sənə deyərlərsə ki, Allaha inanma, namaz qılma, sən sadəcə o sözdə deyəcəksən ki, bu sözünü sən götürə bilmirəm. Sadəcə ki, get mənə araq al gətir, mən araq ala bilmirəm, üzürlü say deyirsən. Amma yenə valideyninlə gözəl davranmaq məcburiyyətindəsən. Yenə valideyninlə gözəl davranmaq. Hətta onlar səni günaha yönəltsələr belə, sən valideyninlə yenə gözəl davranmaq zorundasan. Nə üçün? Çünki valideyn, qardaşlar, anadan başlayaq. Ana. Bir ana övladını dünyaya gətirənə kimi, övladını dünyaya gətirənə kimi ölümün acısının bir hissəsini dadır. Bizdən birimiz bir daşı götürüb davamlı şəkildə üstümüzdə gəzdirə bilərikmi? Yatanda, duranda, yemək yiyəndə, yolçuluqda, səfərdə bu daş sənin cibində durur. Xeyr. Bir gün, iki gün səbr eləyərsən, 10 gün səbr eləyərsən, amma 9 ay müddətincə sən daşı üstündə gəzdirə bilmərsən. Sən ana nə edir? 9 ay müddətində səni qarnında daşıyır. Və daşı sən cibində gəzdirsən, yenə problem yoxdur. Ola bilsin, istədiyin kim yatasan daş cibində. Amma ana istədiyi kim yata bilmir. Nə üçün? Çünki deyir ki, uşaq narahat olar,
Bu cür yatsam uşaq əzilər, bu cür yatsam uşaq sıxıntıya. Hətta sən rahatlayasan deyə ana bətinində ana narahatçılıq keçirir. Doğarkən doğumun acısını çəkərkən elə ölümün ağrısının bir hissəsini görür. Onunla da bitmir. Ondan sonra sən böyüyənə kimi sənin yeməyin, içməyin, paltarın, altını dəyişməyin, daima səninlə ilgilənməyin. Nə olur? Ayağın yer tutanda mı onlara qarşı pis çıxmağı düşünürsən? Ayağın yer tutanda, dişlərin çıxanda, boyun uzananda mı onlara qarşı çıxmağı düşünürsən? Və Allah bu haqsızlığı insana əsla bağışlamır. Bu haqsızlığın aqibəti qiyamət günü çox ağır olur, qardaşlar. Ona görə bəziləri öyünürlər Avropada, mediada. Valideyn haqları belə, valideyn bizim başımızın tacıdır, ağ bir çəklərimiz, ağ saqqallarımız sadəcə kameran qabağında öyünürlər. Amma gerçək mənada İslam dini valideynə verən hüququ heç bir dində, heç bir inancda yoxdur. Gedin Avropanın xaçpərəstlərin mərkəzlərinə baxın, Amerikaya baxın, Kanadaya baxın, Avropaya baxın, Afrikaya baxın, Asiyaya baxın, harada mərkəzlər var xaçpərəstlərin, yahudilərin, gedin onların dinlərində valideynə göstərən hörmətə baxın, sonra gəlin İslam'a baxın. Siz görmərsiniz ki, İslam aləmində qocalar evi deyilən bir şey olsun. Yəni, səni valideynin böyütsün, sonra sən valideynin qolundan tut apar qocalar oyunu atkinə, qocalar oyunu at tulla ora, ayda ildə bir dəfə zəng eləyərsən, güya sən valideynə hörmət eləmiş olursan, xeyr. Avropada belədir. Valideyn biraz qocaldısa aparırlar, tapışırlar qocalar evinə, gənclər, övladlar öz keflərini sürürlər, atanın zəhmətini, ananın zəhmətini çəkmirlər, istəmirlər də çəkmək. Amma İslamda belə deyil. İslamda onlara xidmət eləmək bizim üzərimizdə vacibdir. Hətta bir nəfər gəlir el məhlinə deyir ki, fikir verin, bu məsələ çox incədir. Bir nəfər gəlir el məhlinə deyir ki, anam, atam mənim pulumdan izin almadan xarcılayır şeyx. Düzmü eləyirlər? Şeyx deyir ki, anlamadım, sualı bir də ver. Deyir, anam, atam gəlib mənim pulumdan izin almadan xarcılayırlar, düzmü eləyirlər? Şeyx deyir, sualı bir də ver. Deyir, anam, atam mənim pulumdan gəlib götürüb xaçlayırlar, düz mü eləyirlər? Deyir, sən anan atayın pulumdan xaçlayan, sən və sənin malik olduğun hər şey anayın atayındır. Sən kim olursan ki? Sən və sənin mülkün anayın atayındır, əsl budur. Sənsə onların mülkündən xaçlayan, hətta qazanan sən olsan belə. Sən dünyaya gəlmək səbəbin kimdir? Onlardır. Ona görə, əziz qardaşlar, İslam dini, valideyni nəinki döymək, nəinki söymək, hətta valideynin qabağında uf belə deməyə icazə vermir. Ona görə, qardaşlar, cənnətə girməyin yollarından biri valideynə qarşı gözəl davranmaqdır. Valideynə qarşı gözəl davranmaq, onları sevindirmək, onları sevindirən əməllər etmək, gözəl davranışlar davranmaq, gözəl sifətlərlə onlarla qarşılaşmaq, onların ürəkləri istədiyi şeyləri əlimizdən gəldiyimiz qədər onlara təşkil eləmək, belə şeylərlə məşğul olmamız lazımdır. Bəzən görürsən ki, valideyn gərçəkdən yaxşı insan olmur. Bəzən valideyn gərçəkdən zalim olur. Bəzən haqsız olur. Biz görmüşük belə evladlar ki, haqsız yerə övladlarına zülm eləyirlər. Haqsız yerə övladların həyatlarını körləyirlər. Belə olsa da, qardaşlar, biz sadəcə nə edirik? Valideynə qarşı yenə göbutluq və tərslik eləmirik. Valideyn haqsızlıq eləyirmi? Daimi şəkildə Allah Azza və Cəllə dua eləyirik ki, Allah onları hidayət eləsin və daimi şəkildə dua eləyirik ki, Allah onları doğru yoldan ayırmasın. Bunlar çox önəmlidir. Bugün kim valideyn övlad məsələsi təsəlsül şəklində, zincir şəklində bir-birinə qopmayan, aralanmayan haqq-hüquq məsələsidir. Yəni, sən atava, anava necə davranacaqsansa, sənin övladların sənə qarşı o şəkildə davranacaq. Bəzi insanlar var ki, övladlarından şikayətçidir. Deyir, abala, sən mənə zülm eləyirsən, belə eləyirsən, elə eləyirsən. O atanın özünə baxsan, görəcəksən ki, atasını övladından daha betər eləmişdir. O hekayəyi bilirsiniz, səhih hədisi ki, bir övlad atasından bezir, boğazına yığılır, atasını götürür, sumkaya salır, torbaya zəmbilə qoyur, səbətə qoyur, aparır dağın başında haradasa
atasını atmağa gedir. Atası da yolda gedir, heç səsini çıxartmır. Baxın, yol boyu heç səsini çıxartmır, məni hara aparırsan. Amma normalda nə edərlərdi? Dərdə ki, mən oğlum hara aparırsan, mən sağ veşz adamı məni səbətin içinə qoymuşsan, səbətin içinə. Yəni, heç nə demir, sakitcə durur, övlad da təəccüblənir. Amma nəhayət, dağın başına, cəmaatdan uzaq olan bir yerə çatanda, ağacın divinə çatanda, atasına deyir, düş, düş səbətdən. Atası deyir ki, bura deyil. Deyir, nə bura deyil? Atası deyir ki, ey övladım, bura deyil. Yəni, mən niyə bura gətdim? Mən onu ağacın yanına apar. Deyir, subhanallah, sən nə bildin ki, mən səni buraya tullamağa gətmişəm? Ye, onu ağacın divinə buraxmaq istəyir. Deyir, niyə, hardan bildin bunu? Deyir, çünki mən öz atamı onu ağacın dibində buraxmışdım. Atamı gətirib o ağacın dibinə atmışdım. Mən bilirdim ki, sən məni düz oraya gətirirsən, amma sadəcə ağaçları yanlış salmışsan. Bu, kim nə əkirsə, onu da biçir. Sən istəyirsən, sənin övladların gələcəkdə sənə yaxşı davransınlar, haqqını, hüququnu bilsinlər, sən valideynlərinə gözəl davranacaqsan. Bəli, bu qədər. Və sallallahu aleyhi və səlləm, və bərikə alə nəbinə Muhammed və alə əlihi və sahbi əcməyin.